Əziz və möhtərəm müsəlman qardaşlarım, ilk öncə öz nəfsimə və sonra sizə Allah Subhanahu və Taala'dan haqq təqvası ilə qorxmağı tövsiyə edirəm. Və İmam Əhməd ibn Hənbəl rahmehullahın Musnəddə rivayət etdiyi hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Ələ uxbirukum bil mümin?" Sizə möminin kim olduğunu xəbər verinmi? Mömin o şəxsdir ki, İnsanlar mallarından ve canlarından emindedirler ondan. Ve sonra buyurdu ki, Müslümanın kim olduğunu size haber verin mi? Ve Müslüman o şahsdır ki, başka Müslümanlar onun dilinden ve elinden eziyet görmezler. Ve dedi size, Mücahid'in kim olduğunu haber verin mi? Mücahid o şahsdır ki, Allah'a itaətdə öz nəfsi ilə cihad eləyər. Öz nəfsi ilə mübarizə aparar. Və sonra dedi ki, sizə mühacirin kim olduğunu xəbər verinmi? Mühacir o şəxsdir ki, günahlardan və xətalardan, asiliklərdən Allah'a tərəf hicrət eləyər. Yəni günahlardan hicrət eləyər. Və bu hədis çox əzəmətli bir hədisdir. Və Rasulullah sallallahu əleyhi və səlləmin vəsiyyətidir. Vida xutbəsində etdiyi vəsiyyətidir ümmətə. O, bu hədis içərisində çox əzəmətli, böyük xeyirləri əhatə edir. Hansı ki, kim bu hədisdə buyurulan əməlləri yerinə yetirərsə, həm zahiri, həm batini bütün dünya və ahirət xeyirlərinə əməl etmiş olar. Və bununla da Allah subhanətə razılığını qazanmış olar. Və ən birincisi Allah Rasulu sallallahu aleyhi və səlləm və dedi ki, möminin kim olduğunu sizə xəbər verinmi? Və mömin o şəxsdir ki, insanlar mallarından və canlarından ondan əmindədirlər. Və ondan, həmin insandan mallarına və canlarına zərər gəlməsindən əmindirlər ki, zərər gəlməyəcək. Hansı ki, iman bir insanın qəlbində tam bərqərar olarsa, həmin qəlbin sahibi imanın tələb etdiklərini yerinə yetirər. Və o insanlarla müamilədə sadiq olar. İnsanların verdiyi əmanətləri qoruyar. Və zülümdən, haqsızlıqdan, insanların mallarına və qanlarına toxunmaqdan ehtiyat eləyər, qorxar. Və kim belə olarsa, insanlar həmin şəxsi tanıyarlar və görərlər ki, həmin insanla zərər gəlməz onların canlarına və mallarına. Və çünki insan əmanəti qoruyarsa, artıq imanın vacibatlarından ən xüsusi olanını yerinə yetirmiş olar. Və çünki Allah Rasulü sallallahu aleyhi ve sellem digər hədisdə buyurdu ki, Lə imanə limən lə əmanə tələhu. O şəxsin imanı yoxdur, o şəxsin əmanəti yoxdur sayar. Yəni, əmanəti qorumazsa, onun imanı da yoxdur. Həmçinin ikinci soruşur ki, Allah Rasulü müsəlmanın kim olduğunu sizə xəbər verinmi? Və müsəlman o şəxsdir ki, dedi, başqa müsəlmanlar onun dilindən və əlindən əziyyət görmürlər. Çünki həqiqi İslam Allaha təslim olmaqdır. Allaha olan ubudiyyəti, qulluğu kamilləşdirmək deməkdir. Və həmçinin həqiqi İslam insanların haqlarını yerinə yetirməklə artıq insan öz İslamını tamamlaşdırır, kamilləşdirir. Həm Allahın haqlarını yerinə yetirir, həm də insanlarla öz arasında olan haqları yerinə yetirir. Və bununla da öz İslamını təkmilləşdirir, kamilləşdirir. Və insan öz İslamını o vaxtı kamilləşdirər ki, artıq başqa insanlar onun dilindən və əlindən əziyyət görməzlər. Əgər kiminsə dilindən və əlindən başqalara əziyyət görürsə, artıq onun İslamı hələ kamil deyil. Və bu, ona dəlalət edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem burada möminin dərəcəsini müsəlmandan üstün tutdu.
Çünkü mümin Müslümana nispeten daha üstün derecedir. Ona göre de Müslümana aid olan meselelerde neyi getirdi? Zahiri emelleri. Başka Müslümanlar onun dilinden ve elinden eziyet görmezler. Ve lakin mümine aid olan meselelerde neyi getirdi? Batini meseleleri. Batini meseleleri. İnsanlar mallarına ve canlarından emin olarlar o insandan. Emaneti koruyar. Ve sonra üçüncü meselede Allah Resulü buyurdu ki, size mücahidin kim olduğunu haber verim mi? Ve mücahid o şahsdır ki, nefsiyle mübarizə aparır Allah'a itaatte. Çünkü insanın nefsi daima xeyirlere yönelmeyi de tembelliği gösterir. İnsanın nefsine daima xeyirler ağır gelir. İnsanın nefsi daima meyil edir tembelliklere. Həmçinin insanın nefsi insana pis şeylere emredir. Həmçinin insanın nefsi müsibetler zamanı süratli şekilde təsirlenir. Ona göre de ihtiyac var. Nefsle mübarizə aparmaq, nefsle cihad etmək ve səbr etmək Allah'a itaətdə, nefsi Allah'a itaətə məcbur etmək. Bu həqiqi cihad da nədir? Nefsle cihad etməkdir. Həmçinin müsibətlər zamanı səbr etmək ve nefsi Allah'a itaətə yönətmək. Ve nefsi cihadın, nefsi mübarizənin 4 mertəbəsi var. Necə İbn-i Qeyyim rahimahullah Zadul Ma'ad kitabında bunu zikr edir. Nefsle mübarizə aparmağın 4 mertəbəsi vardır. Birinci mertəbə odur ki, insan nefsiyle cihad edir, şəriət elmini öyrənir, haqq dini öyrənir ve insan bilir ki, bundan başqa insan bu şeyi öyrənməsə heç vaxtı saadete qovuşmayacaq, çatmayacaq. Eğer insan bu şeylerden, şərii elmdən məhrum olarsa, hər iki dünyada bədbəxt olar. Və insan hidayəti öyrənir, haqqı öyrənir və ona tabi olur. Nəfsi mübarizə, nəfsi cihad və budur. Ən birinci, insan nəfsi ilə mübarizə aparır ki, hidayəti öyrənsin, haqq dini öyrənsin və ona əməl etsin. Və ikinci, nəfsi cihad odur ki, insan öyrəndiyinə əməl etməlidir. Öyrəndiyinə əməl etmək üçün nəfsi ilə cihad edir, mübarizə aparır nəfsi ilə. Və çünki insan bilir ki, mücərrəd elm, əməlsiz olan elm insana zərər verməsə belə, insana faydası da toxunmayacaq. Eğer o elm ki insan öyrənir, eğer əməl olmayacaqsa, o elm insana zərər verməsə belə, faydası da toxunmayacaq insana. Və üçüncü cihad odur ki, üçüncü mübarizə, nəfsinə olan mübarizə insan öyrəndiyi elmə əməl etdikdən sonra Allahın yoluna dəvət eləyər və insanlara o onu öyrədər və insanlara haqqı çatdırar və insanlara haqqı çatdırmaqdan boyun qaçırmaz və gizlətməz o elmi, o hidayəti. Əgər gizlədərsə, insan heç vaxtı fayda əldə etməz, Allahın əzabından qurtara bilməz. Ona görə insan öyrəndiyinə əməl etdikdən sonra onu insanlara çatdırmalıdır və buna görə də nəfsi ilə mübarizə aparmalıdır. Və həmçinin dördüncü mərtəbədə odur ki, insan nəfsinə mübarizə aparmağın, cihad etməyin dördüncü mərtəbəsi də odur ki, insan öyrəndikdən sonra, əməl etdikdən sonra dəvət edən zaman başına gələn müsibətlərə səbr etmək. Dəvətdə başına gələn məşəqqətlərə səbr etmək. İnsanların sənə verdiyi əziyyətlərinə səbr etmək. Və bunların hamısını Allah üçün yerinə getirmək. Allah üçün. Ona görə Rasulullah sallallahu əleyhi və səlləm digər hədisdə buyurur ki, səhih hədisdə əfdalul cihad ən yücahidər racul nəfsəhu və həvahu. Ən əfzəl cihad odur ki, ən əfzəl mübarizə odur ki, kişi öz nəfsinin istəkləri ilə və nəfsinin havası ilə mübarizə aparsın. Ən əfzəl cihad bax budur. Əgər müsəlman nəfsi cihadı, nəfsi mübarizəni zəiflədərsə, gücü çatmazsa nəfsinə mübarizə aparmağa, şək yoxdur ki, düşmən qarşısında da aciz olar müsəlman. Və insan düşmən qarşısında da aciz olar. Ona görə Şeyhül İslam İbn Teymiyyə rahmehullah buyurur ki, Əl-Cavabu Səhih
kitabında buyurur ki, Şeyh Hüseyin İbn Teymiyye rahmetullah, kim, daha doğrusu buyurur ki, kafirlerin müsəlmanlar üzərinə gəlməsi, müsəlmanlar üzərinə hücum etməsi onların günahlarının çoxluğuna dəlalət edir və imanlarının naqisliyinə dəlalət edir. Əgər onlar tövbə etsələr, günahlardan tövbə etsələr, imanlarını gücləndirsələr, o zaman Allahdan kömək gələcək. Həmçinin Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, dördüncü məsələ odur ki, insan günahlardan və xətalardan hicrət eləyə. Xətaları tərk eləyə. Hicrət nə deməkdir? Tərk eləmək deməkdir. Yəni, əsl hicrət odur ki, insan günahları və xətaları və asiləri tərk eləyə. Və bu hicrət günahları tərk eləmək, günahlardan hicrət eləmək, asilərdən hicrət eləmək fardu ayındır. Fardu ayın. Mükəlləf olan hər bir insanın günahlardan və asilərdən tövbə eləməsi, onları tərk etməsi onun üzərinə fardu ayındır. Və çünki Allah Subhanahu ve Taala günahları, muharramətləri bizə haram eləyib. Haramları bizə qadağan edib və bizə əmr edir çəkinməyi. Və bizə əmr edir Peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olmağı və Allaha itaat etməyi. Ona görə insan günahlardan hicrət edərək Allaha tərəf dönməlidir. Allaha tərəf. Ən birinci hicrəti də insanın şirkdən olmalıdır. Şirki tərk edərək Allaha təkləşdirməyə tərəf dönməlidir. Başqasına dua etməyi tərk edərək Allaha tərəf dönüb dua etməlidir. Başqasına təvəkkül etməyi tərk edərək Allaha tərəf dönüb təvəkkül etməlidir. Qəbirlərə, daşlara təvəkkül etməməlidir. Ona görə Allah Rasulü sallallahu əleyhi və səlləm buyurdu ki, mühacir odur ki, Allahın qadağan etdiklərindən hicrət eləyə. Və ona görə də müsəlman, daha doğrusu ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm burada mühaciri necə vəsf etdi? Həqiqi mühaciri odur ki, günahları tərk eləyə və günahlardan hicrət eləyə. Əgər kim bu hədisdə varid olan əsas bu dörd məsələni özündə cəm edərsə və bu sifətlərə yiyələnərsə və bunları əməl edərsə, həm imanını, həm İslamını təkmilləşdirərsə, həm nəfsi ilə cihad edərsə, nəfsi ilə mübarizə apararsa, həmçinin günahları tərk edərsə və o insan dünya və ahirət xeyirlərinə, həm zahiri, həm də batini xeyirlərə nail olar və bütün şərlərdən də uzaq olar, bütün şərlərdən, bütün fitnələrdən uzaq olar. Allah Subhanahu wa Taala istəyirəm ki, Allah Subhanahu wa Taala bizi həqiqi olan möminlərdən, həqiqi müsəlmanlardan və günahları tərk edən və nəfsi ilə mübarizə aparan möminlərdən etsin. Allahümme a'izzal İslam və al-Muslimin وأذل الشرك والمشركين والكفر والكافرين برحمتك يا أرحم الراحمين. الله سبحانه وتعالى bütün müsəlmanlara yardım etsin. Dünyanın her yanında müsəlmanlara, xəstə müsəlmanlara şəfa versin. Səfərdə olan bütün müsəlmanların işlərini asanlaşdırsın. Amin.